Bu arada ölüsünə sahib çıxmaq istəməyən Ermənistan nəhayət xarici təsirlər sayəsində yola gətirilib və onların döyüş meydanında qalmış hərbiçi meyitlər və əsirlər geri qaytarılıb. Bu barədə Prezidentin köməkçisi Hikmət Hacıyev məlumat verib. Azərbaycan Respublikası tərəfindən humanitar bir təşəbbüs irəli sürülmüşdür. Bu da Azərbaycanda olan, yəni döyüş meydanında qalmış erməni əskərlərin və zabitlərin 30-a yaxın belə bir əskər və zabit meyitlərinin Ermənistan tərəfindən verilməsi idi və Azərbaycan tərəfdə də olan 2 nəfər yaşlı erməni vətəndaşı var idi ki, onların erməni tərəfindən verilməsi istiqamətində dövlətimizin başçı tərəfindən təşəbbüs irəli sürülmüşdü və belə bir tapşırıqlarını vermişdi. Ermənistan tərəfi Qazaq-Toğuz istiqamətində humanitar koridorun açılmasına və nəticə itibarilə də öz vətəndaşların və öz əskərlərinin meyitlərinin qəbul edilməsinə razılığını vermişdir ki, və bugün indilərdə bu əməliyyat başa çatdı və bu xüsusda biz Rusiya Federasiyasının və Rusiya Federasiyası Müdafiə Nazirliyi və Sərxsən Müdafiə Naziri Sergey Şayqonun yüksək bu prosesdə dəstəyini yüksək qiymətləndiririk. Həmçinin də Beynəlxalq Qızıl Xaç Komitəsi ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin ofisinə də təşəkkürümüzü bildiririk. Bu bir daha da Azərbaycan Respublikasının humanitar dəyərlərə, beynəlxalq humanitar hüquqa, Cenevrə konvensiyalarına sadiqliyini növbəti dəfə nümayiş etdirir.